Ömrünün 89-cu ilini yaşayan Məhəmməd Abbasov faciə dəhşətlərini yaşayan Xocalı sakinlərindən sadəcə biridir. 1992-ci il fevralın 25-dən öncəki günlərdə bir neçə dəfə atəş səslərini eşitdiklərini söyləyir yaşlı Xocalı sakini. Amma qətliam gecəsi hər kəs kimi Məhəmməd baba da Xocalını məcbur qalıb tərk etməli olub. Əli yalın halda Xocalı şəhərindən çıxanlar poçt binasına sığınıblar. Poçta qədər olan məsafədə xeyli insan öldürülüb. Poçta sığınan sakinlər buranın da atəşə məruz qaldığını gördükdən sonra çarəni çayı keçərək meşəyə girməkdə görüblər. Ağa sağ qurban olum, çaya qırıb tökülü çay töküldü. Çaydan atlayanı o tayda kırıldı. 15-20% salamat keçdi meşəyə. En ağır vəziyyətlərin biri oldu ki, benim bir qohumum, kızımın qayını, bir qoca arvat var, bunu aparır özüyle. Xocalının qırğınının 4-cü gecəsidir, bunlar meşədədir hələ də. Bir də Qaraqaya deyilən yer var, orada uşaqları, körpələri kırılıb, erməni bu oyunu gətdi, bu hadisəni gətdi. Yaddan çıxası şey yoxdur. Kütləvi şəkildə qırılan əhalinin sağ qalan hissəsi dəmir yolu deyilən əraziyə qaçır. Oradan meşəyə keçən insanların çoxu ermənilərin əlinə düşür. Vəhşiliklər isə insanın ağlını başından alır. Qadının biri öz körpəsin boğub öldürdü. Öz körpəsin boğdu öldürdü ki, bu sağ qalan cəmaat erməni hara küçüb gəlmə, səsə gəlməsin. Gördüm ki, bunun ürəyi təmiz dəyişilib, bu ölür. 4-cü sutqadır, 5-ci sutqadır meşə. Gələrdək, çıxa bilmirdik. Kurtqamı çıxartdım əynimlə. Daha gördüm, nəfəs gedir. Kurtqanı attım üstünə. Böyün də o meydi orada qalır. Yaşlılardan neçəsin elə meydi qaldı orada. Allah verdi, kişini sağ deyim, Cəmil, kişini sağ deyim gözümlə gördüklərim. Cavanlar qaçın meşəyə girə bilirdi. Yaşlı haraya geçsin? Biraz getdi, körpüdən keçdi, çaydan keçdi, daha ucə ixtiyarçıdı. 17-18 meyit mən gördüm. Bir nəfər şoförü tanıyıram. Ağzı qızıl dişləri vardı. Onun ağzını, burnunu qırmışdılar. Kütləvi qırğından sonra məlum olur ki, Məhəmməd babanın bibisi oğlunun 6 nəfərli ailəsindən xəbər yoxdur. Onlar qırğınların törədildiyi vaxt Xocalıdan çıxa bilməyiblər. 30 ildir ki, o 6 nəfərdən Hüseynov Hüseyn doğmaca bibim oğlu. Ailəsi 4-də uşağı. Bir ailə məhv oldu getdi. Amma təsəllim oldu. Qanın aldıq. 15 nəvəm var. Oğullu qızdı. Onun 6-sı vətən müharibəsinin iştirakçısıdır. Məhəmməd baba gördüyü dəhşətlərin çoxunu dilə gətirə bilməsə də, qanlı gecənin acı xatirəsi hələ də yaddaşının bir küncündədir. Ahıl Xocalı sakininin yeganə təsəllisi isə 44 günlük vətən müharibəsində qazanılan qələbədir.